Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 19 iyul 2023-cü il tarixində Bakı şəhəri Sabunçu rayonun Pirşağı qəsəbəsində dənizdə ən yaxın sularda xilas etmə məntəqəsindən təqribən 800 metr aralı nəzarətsiz ərazi batan bir nəfər uşağın axtarışları başa çatıb. Fövqəladə Hallar Nazirliyindən Oxu24.com-a verilən xəbərə görə batan şəxsin meyidi kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən tapılaraq çıxarılıb və aidiyyəti üzrə təhvil verilib.